Azərbaycan şəxsiyyətinə salam. Karantin rejimi yumşaldıldı. Maskalar çıxır. Təbii ki, söhbət açıq məkanlardan gedir. Və ümumiyyətlə, bütün yumşaldılmalarla bağlı məlumatların hər birindən xəbərimiz var. Rəqəmlər, şükür, yoluxmadan söhbət gedir, aşağı düşür. Bu da bizim üçün böyük bir plusdur. Digər tərəfdən nəzərə almaq lazımdır ki, peyvəndləmə də var gücü ilə gedir. Düzdür, yumşalmaların fonunda o demək deyil ki, vəssalam biz pandemiyadan uzaq düşürük, vəssalam xəstəlik bizdən qaçır. Yox, əslinə qalsa, belə olan məqamda bir vətəndaş olaraq bir sıra qadağalara özümüz diqqətli yanaşmalıyıq və təbii ki, eyni zamanda peyvəndləməyə də qəti yaddan çıxarmaq olmaz. Əksinə, peyvəndləmə bəlkə də subyektiv fikrimdə olsa mənim üçün birinci yerə qalxır. Sağlam inkişaf və maarifləndirmə İctimai Birliyinin sədri Anar Xəlilov bugün real intervyudadır və Anar müəllimə ilə məhz bu istiqamətdə danışmaq niyyətim var. Anar müəllim, hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Çox sağ olun. Sosial şəbəkələrə baxanda dərhal hiss olunur ki, hamı sevinir, maskalar çıxdı. Hərçənd ki, mən maskada heç bir qəbahət görmürdüm, indi də görmürəm. Amma sanki maskadan ayrılmanı bir sıra insanlar sözün əsl mənasına azadlığa çıxmaq kimi qələmə verirlər özləri üçün. Və plus nəzərə almaq lazımdır ki, hələ biz bilmirik qarşıdan bizi nə gözləyir. Bir sıra ölkələrdə, hətta mən xəbərlərdə Malayziyanın belə yenidən sərt karantin tədbirlərinə keçdiyini şahid oldum. Nəzərə almaq lazımdır ki, Azərbaycanın qarşıda yaylarında iki böyük idman tədbiri var. Bir sözdən maraqlı, eyni zamanda çətin mərhələyə addım atmış oluruq. Bəli, tamamilə doğrudur. Sosial şəbəkələrdə, yəni və eləcə də kütləvi informasiya vasitələrində də biz rast gəlirik ki, vətəndaşlarımız yəni bu yumşaldılmanı təbii ki sevinir. Bir tərəfə baxanda onları başa düşmək olar, həm də eyni zamanda onu da qeyd edək ki, həm də sevindirici aldı əslində biz yumşaldılmaya gedilirsə, demək virus Azərbaycanda yoluxma halı çox aşağı düşüb və bu da müsbət bir göstəricidir. Və qeyd etmək lazımdır ki, təbii ki burada elə pandemiya başlanan andan ümumiyyətlə dövlətlərin və cəmiyyətlərin üzərinə iki mühüm vəzifə düşürdü. Biri bu idi ki, yəni pandemiyada yoluxmaya qarşı mübarizə, yəni insanların sağlamlığını və ölüm hallarının qarşısının alınması, pandemiya qarşı mübarizə. Digər biri isə maarifləndirməkdir. Yəni insanların yoluxmanın kütləvi hal baş verməməsi və insanların maarifləndirilməsi ki, yəni onlar yoluxmasınlar. Ölkəmizdə də bu istiqamətdə çox böyüklər görüldü və ölkə rəhbərlərinin qəti mövqeyi ilə onun tələb qoyaraq tapşırıqları hansı ki yerinə yetirildi və bugün demək olar ki, yəni bu bütün bu pandemiya başlayandan biz bunun şahidi olduq. Yəni Azərbaycanda səhiyyə istiqamətində görülən müsbət hallara və bunun nəticəsində biz əhalinin sayına və yoluxma nisbətinə, ölüm nisbətinə baxdıqda bu digər ölkələrdə, inkişaf etmiş ölkələrdən qabaqcıl yerlərdə durur Azərbaycan. Ona görə də digər bir sahə isə vətəndaş cəmiyyətləri, institutların, ziyalıların üzərinə, eləcə də səhiyyə işçilərimizin üzərinə düşən vəzifə maarifləndirməkdir. Bu maarifləndirmə özü də çox çətin bir prosesdə baş verirdi, çünki operativ qərargahın qərarları var idi, vətəndaş cəmiyyəti institutlarını ancaq sosial şəbəkələr vasitəsilə məcburi olaraq, yəni bu maarifləndirmə və yaxud kütləvi informasiya vasitələri ilə əhaliyyə çatdırılırdı. Təbii ki, əhalimizdə də bu bir mənalı qarşılanmırdı, çox müqavimət var idi, hətta yoluxma bizdə pik qədər çatanda sərt karantin rejiminə qarşı vətəndaşların etirazını eşidirdik. Bu təbiidir. Yəni çünki bəzən biz yəni Azərbaycan bu hala, yəni bu virus müharibəsinə yəni düşməmişdən qabaq bu hal olmadığına görə əhalidə də təbii ki müəyyən qismində bu haqda maarifsizlik vardı. Yəni onlar dərk edə bilmirdilər ki kütləvi yoluxma baş verərsə nə baş verə bilər. Təbii ki burada səhiyyənin imkanları, səhiyyə sisteminin imkanları, bizim xəstəxanaların çarpayları sayı və s. problemlər var idi. Ona görə də ölkədə və ziyalılar da çalışırdı ki əhali kütləvi yoluxmasın və yoluxmanın da qarşısı alınsın. Və təbii ki bizim səhiyyəmiz mən hesab edirəm ki bununla uğurla yəni dövlətin səyi nəticəsində, cənab prezidentin gördüyü işlərin səyi nəticəsində uğurla yəni bu prosesləri biz o ağır günlər arxada qoyduq və arzu eləyək ki gələcəkdə bu ağır günlər baş verməsin. Eyni zamanda bunun üçün də hər bir şey yenə də mən həmişə çıxışlarımda demişəm vətəndaşın üzərinə düşür. Yəni məsuliyyət. Biz əgər məsuliyyətli olaraqsa və bu yumşaldılma hansı ki indi yetdi, bunu qorumaq lazımdır. Əslində bu müsbət bir haldır ki, indi hazırca biz bu yumşaldılmaya gedirik. Xüsusən də açıq havada maskaların yəni taxılmasından azad olma. Eyni zamanda mövsüm də gəlirdi, mən vətəndaşlarımızı da başa düşürəm. Çünki havalar artıq istilənir
ve xüsusən də paytaxt Bakıda yani iqlim şəraitini nəzərə alsaq ki həm küləkli şəhərdir bir tərəfdən də isti hava şəraitində o maskalar yani bəzi vətəndaşlarımızda müəyyən problemlər yaradırdı ama nəzərə almaq lazım idi ki onu birdən birə ləğv eləmək olmazdı. Mən ümumiyyətlə hesab edirəm ki Azərbaycanda indiyə nə qədər bu qadağalarla bağlı atılan adımların hamısı doğruydu ve məhz bunun nəticəsi idi ki bugün artık biz dünənki yoxmu 141-di bugünkü statistika hələ çıxmayıb yəqin ki mən hesab edirəm daha aşağı olacaq ölüm halı azaldı. Məhz bunun nəticəsindir. Görülən işlərin nəticəsidir ki və biz ətraf qonşu ölkələrdə baxsaq onlar da hələ də ağır durum qalmaqda davam edir ama biz yumuşaldılmaya gedirik. Ama bu yumuşaldılmanı qoruyub saxlamaq lazımdır. Yenə deyirəm. Yəni bu maskadan azad olma və yumuşaldılmalar bizə arxeyinlik və əsas verməməlidir ki biz tam özümüzü rahat hesab edək ki biz bu virusdan qorunduq. Xüsusilə bir məqamda var burada. Hal-hazırdakı mövcud bu peyvəndlər insanlar ki peyvənd olunur. Bu peyvəndlər hal-hazırda bilirik ki virus da sabit qalmır. Yəni o mutasiya uğruyur. Hal-hazırda ki hansı ki mutasiya uğramış növləri var ona karşı dözümlüdür. Ama gelecekte mütəxəssislər de artık yetkili bir rəydə deyirlər ve onlar da xüsusilə vurğulayır ki biz hələ bilmirik ki yani bu mutasiya olacaq ve gelecekte baş verəcək mutasiyalarda bu peyvənd özünü necə aparacaq, yani qoruyacaq, qorumayacaq. Eyni zamanda məlumdur ki hətta peyvənd olunsa da belə vətəndaşlarımız yine de yoluxur. Düzdür, yüngül keçirir. Hal-hazırda hələ ki bizə məlum olanı budur ki yoluxsa belə yani ağır vəziyyətdə olmur, yüngül keçirdir. Və ona göre de yine de ehtiyatlı olmak lazımdır. Yani düşünmek lazım değil ki yani bu virüs kurtardı. Mən hesab eləmirəm. Çünkü dünyanın aparıcı mütəxəssisləri, eləcə de bizim yerli mütəxəssislər de qeyd edir ki, hələ bizim pandemiyadan tam kurtarmamıza zaman var. Ama biz bu yumuşaldımanı qoruyub saxlaya bilərik. Bu da nədir? Yine de hemen qaydalar yerində qalır. Hansı ki məsəl, sosial məsafə gözləmək lazımdır, qapalı yerlərdə maska taxmaq lazımdır, eyni zamanda gigiyenik vasitələrdən istifadə. Bu yine de mühüm üç şərt qalmır. Bu ləğv edilməyib. Yine de bunu gözlemeye lazımdır. Ben xüsusilə yine de əhalimize, vətəndaşlarımıza, yani xalqımıza müraciət edirəm ki, yani azı havada o, yani bu yumuşaldılma olsa da, yani bu bir növ müsbətdir. Ama yine de o, her bir vətəndaş özünü qorumalıdır. Yani yaxşı olar ki, tam qadağa da olmasa, kim ki əgər özündə hər hansısa bir narahatçılıq hiss eləmir, yani bu istihabıyla bağlı, yani onun sağlamlığı və yaxud özündə hansısa bir maska taxarkən bir problem hiss eləmirsə, yenə də taxsın. Xüsusilə ictimai nəqliyyatda. Yəni yenə də qorumaq. Bilirik ki, yoluxmanın əsasən baş verən məkanlarından da biri ictimai nəqliyyatdır, qapalı məkanlardır. Ticaret mərkəzləri açılır, yenə də alış-veriş edərkən. Necə ki, indiyənə qədər biz yəni o ərzaq market böyük dükanlardakı qaydaları gözləyirdik. Həqiqətən gözlədi. Azərbaycan vətəndaşı demək olar ki, pandemiya dövründə böyük əksəriyyəti qaydaları gözlədi. Düzdür, təbii ki, məsuliyyət insanlar var. Bu bütün cəmiyyətlərə xas olan bir şeydir. Bizdə də məhz bu var idi. Məsələn, onların səbəbindən də biri bizdə o müəyyən vaxtdakı artım oldu. O səbəbindən də biri elə o məsuliyyətsizliyidir. Amma ümumilikdə götürəndə, yəni Azərbaycan xalqının nümunəvi olaraq, yəni bu pandemiya dövründə bütün qaydaları gözlədi və mən inanıram ki, bundan sonra da gözləyəcək. Yəni baxmayaraq ki, yumuşadılmalar gedir, amma dünyada yəni biz yəni kütləvi informasiya vasitəsilə gedən prosesləri izləyirik və bilirik ki, bəzi indi təhlükə Azərbaycandan uzaq olsa da, amma hər an Azərbaycana gələ bilər. Çünki artıq aeroportlar da açılacaq. Xüsusilə orada ehtiyatlı olmaq lazımdır. Yəni beynəlxalq uçuşlar açılanda bilirik ki, yəni getməyə, gəlməyə, turizm yəni müəyyən işlə bağlı. Yəni yenə də bu xəstəliyin daşıyıcıları ola bilər və xüsusilə də yenə vurğulayıram ki, bu dəqiqə mütəxəssislərin ən çox qorxduğu mutasiya o, yəni virusun növbəti mutasiyada hansı şəkildə olacağıdır. Amma yenə də ümid edirik ki, yəni bizim üçün ağır günlər geridə qalıb və biz həm qaydalara riayət etməklə, həm də xüsusilə peyvənd olunmaq lazımdır. Burada heç bir qorxu yoxdur. Bəyin də həmin o peyvəndlə bağlı bir sıra məqamları dəqiqləşdirmək istəyirəm. Mən bir qaydalara belə hadisələr baş verəndə həmişə sosial şəbəkəyə baxıram. Niyə? Orada tam çılpaqlığı ilə bütün məqamları görmək mümkündür. Kim nə cür fikirləşir, hansı məqamlara xüsusi. Bədənə çip yeridilməkdən tutmuş, ta ki ümumiyyətlə bu peyvəndin insana heç bir təsiri, aidiyyatı, heç bir effekti yoxdur. Və konkret olaraq hətta insandan soruşanda ki, niyə vurdurmaqsın? Səbəb, bir səbəb mənədir ki, niyə vurdurmaqsın? İstəmirəm. Niyə istəmirsən və bu istəmirəmin altında hansısa bir səbəbi, hansısa bir argumenti olmur. Ümumiyyətlə vurdurmaq istəmirəm. Amma niyə? Mən məhz indiki bu yumşalma dövründə bəlli məsələdir ki, peyvəndləmə ən birinci pilləyə qalxır. Çünki biz, əgər bu yumşalmaya doğru gediriksə,
maskadan azad oluruqsa, niyə görə hamı maskadan azad olmağı yerəcə azadlığa çıxmaq kimi qəbul edir. Amma yaxşı, maskadan azad oluruqsa, biz axı mütləq bunun ardınca gələn növbəti profilaktik tədbirlərə əl atmalıyıq və peyvəndləmə ən vacibdir biz üçün. Niyə görə istəmirlər peyvəndləmə? Nə var orada? Bilirsiniz, o ümumi bir yani cəmiyyətə yani xas olan bir şeydir. Yani burada psixoloji məqamlar da var. Eyni zamanda yani sosial şəbəkələrdə mən ümumiyyətlə sosial şəbəkələrə tam ciddi baxmıram. Hə. Əslində ciddiyyət mətbuatdır. Rəsmi mətbuat. Mətbuatın özündə də yani bildiyimiz kimi sarı mətbuat da var, digər mətbuat da var. Amma rəsmi tanıdığımız yani ciddi mətbuat var. Həmişə ona önəm vermək lazımdır. Və bir də mütəxəssislərə. Burada xüsusilə rəy mütəxəssislərindir. Mütəxəssis olmayan hər hansı bir ziyalı uzaq başı ya maarifləndirmə və ya yol göstərə bilər. O da yetkin bir fikir söyləyə bilməz. Ona görə də xüsusilə mütəxəssislərə diqqət etmək lazımdır. Onların fikirlərinə qulaq asmaq lazımdır. Ancaq çox təəssüflər olsun ki, heç bir mütəxəssis olmayan, hətta belə deyək ki, adi bir kütlə informasiya vasitəsində izləməyən hər hansısa bir insan kimisə dediyi bir şayəni ağızdan götürərək onu genişləndirir sosial şəbəkədə və indi özünə auditoriyamı qurmaq istəyir ya öz yazdığı hansı ki rəyə çox oxucu cəlb etmək istəyir. Fərqi yoxdur, hər hansısa bir məqsədlə bunu edir və biraz da yaradıcılıq edir. Onu biraz yüksək pafosla bəziyir. Və bizim bəzi insanlarımızda da yəni belə bir şairlərə uyma var. Yəni bəziləri, yəni ciddi adamlar təbii ki buna fikir vermir. Onlar dediyim kimi mütəxəssis rəyinə əsaslanır. Və bu da görürsünüz ki, cəmiyyətdə bir balaca da olsa, az da olsa çaşqınlıq yaradır və mən də peyvənd vurulmayan insan, vurdurmaq istəmir insanlarla söhbət edirəm. Bəziləri demək olar ki, səbəbin göstərə bilmir. Səbəb nədir? Tutaq ki, səbəb odur ki, hər hansı ola bilsin ki, bir mütəxəssis bunu hər hansısa bir elmə əsasında əsaslandırıb ki, bu virusu vurmaq hansısa bir insan orqanizmə və yaxud sonradan hansısa bir dönəmdə ona hansısa bir narahatçılıq yarada bilər. Bu fikir yoxdur ortada. Əksinə, yəni bizdə hal-hazırda Azərbaycanda istifadə olunan peyvəndlər, hətta Türkiyənin, Avropanın böyük laboratoriyalarında təhlil edilib və artıq onlar müəyyən sınaqlardan keçib və bu gün də Azərbaycanda yanvar ayından demək olar ki, Cənubi Qafqazda ilk olaraq Azərbaycan bu prosesə qoşuldu. Özünüz bilirsiniz ki, peyvənd atmanın özü də bir çətindir ki, dünyada ədalətsiz dünyadır. Yəni həmişə olduğu kimi böyük dövlətlər, insancı dövlətlər alırlar, özləri istehsal edir və digər ölkələr çox təəssüflər olsun ki, yəni bunlar ikinci dərəcəyə baxırlar. Amma buna baxmayaraq, yenə də deyirəm, burada ölkə rəhbərinin çox böyük yəni, əməyi var. Onun sayəsində Azərbaycana milyonlarla bir gün vaksin gətirilib və pulsuz olaraq da əhaliyə vurdulur. Düzdür. Deyilir ki, könüllüdür. Təbii ki, məcburiyyət dövlət edə bilməz. Amma vətəndaş da düşünməlidir ki, yəni dövlət, əgər bu vaksinlər gətirilirsə, bu hansısa dövlət səviyyəsində laboratoriyalarda mütəxəssislərlə məsləhətləşilib, rəy alınıb və bugün qonşu Türkiyə bizdə olan, yəni Türkiyənin səhiyyə sistemi bilirsiniz ki, vaxtilə Azərbaycan səhiyyə sistemindən inkişafda olub, güclüdür, indi işte Azərbaycan səhiyyə sistemi artıq ondan geri qalmır və bunlar əgər o Avropanın, Türkiyənin laboratoriyalarında yoxlanılırsa, həmin dövlətlər öz vətəndaşına bunu vurmağa icazə verirsə, Azərbaycan vətəndaşı da qorxmamalıdır. Bilməlidir ki, həm də bunun arxasında Azərbaycan dövləti durur. Dövlət rəhbərinin yəni burada yenə deyirəm iradəsi var. Və şükürlər olsun ki, biz Azərbaycanda bu vaksinlər gətirilib və əslində biz böyük sevinclə və könüllü olaraq gedib bu peyvəndin yəni vurulmasında heç bir problem görməməliyik və ciddi mütəxəssislərin rəylərini fikir verməliyik, şairlərə yox. Çip yer edilir, yəni bu maya vasitəsində təbii ki çip yer edilənməz. İnsanlar əgər o nöqtəyə nəzərdən də baxsa, insanların onsuz da indi hərəkətinə, davranışına və yaxud hərəkət etməyinə internet əsridir, sürət əsridir, telefon var. Hamının cibində bir yox, artıq bir neçə mobil telefon var. Buradan elə izləyirlər, izlənərlər, əgər lazım olsa. Heç bugün Azərbaycanda da heç kim izləmə ehtiyac yoxdur. Və çox təəssüflər olsun ki, yəni bu və digər bu sağlamlığa və yaxud indi el arasında başqa sözlər də deyirlər. Bundan heç bir əsası yoxdur. Tam əminliklə mən deyə bilərəm. Mən də təbii ki, həm belə tanınmış mütəxəssislərin rəylərinə əsaslanmam deyirəm. Həm ünsiyyətim olub, həm də onların demək olar ki, bütün verdikləri rəy və fikirləri mən oxuyuram, mütaliə edirəm. Və demək olar ki, gün ərzində mən kütləvi informasiya vasitələrindən həm Rus mətbuatının, həm Türkiyə mətbuatının, həm də Avropa mətbuatına baxıram bu istiqamətdə. Yeniliklərə baxıram. Yəni təhlillər var xüsusilə. Yəni heç bir narahatçılıq yoxdur. Hələ ki
Mən özüm də hər ikisini artıq vurdurmuşam. Heç birinə narazılıq hiss etmirəm. Hətta indi deyirlər ki, o vurulan anda nəsə bir onu da hiss etmədim. Doğru, sizdə nəsə oldu yoxsa? Heç bir şey. Hətta mənə dedilər əyləş, dedim ehtiyac yoxdur. Sıra çıxdım, tələsirdim, bir avtomobili də sürdüm hətta. Yəni heç bir narazılıq hiss etmədim. Əslində indi mənim digər yanaşı xronik xəstəliyim var, elə hiss eləyə bilərdim məsələn. Onu da hiss etmədim. Yəni eyni zamanda da çox vurulan insanlardan soruşmuşam. Kim ki qorxur, kim ki özündə narahatçılıq hiss edir, kimsə şübhə ilə yanaşır, ola bilər ki, o həmin anda hansısa bir psixoloji bir məqam yaşaya bilər. Amma o da ötəridir. Yəni konkret olaraq bu gün peyvənd vurulan insanların heç birinə şükürlər olsun ki, Azərbaycanda, heç dünyada da az rast gəlinib. Yəni ola bilər ki, ölüm hadisəsi olub, mətbuat onu nəyinəsə əlaqələndirir, amma bunun vaksinlə heç bir əlaqəsi yoxdur. Yəni tam təhlükəsizdir. Hesab edirəm, həm də qoruyucudur, qoruyur. Müəyyən mənada qoruyur. Yəni, məndə olan məlumata görə hansı ki, mövcud olan indi Dünya Səhiyyə Təşkilatı tərəfindən tanınan arası 6 növ vaksin var ki, onların təxminən demək olar ki, ən zəifi 87-90% qoruyur. Bu da deməkdir ki, hətta yanaşı, xroniki xəstəliyi olan insan belə yoluxsa, heç bir qorusu yoxdur. Xəstəliyi yüngül keçirəcək. Çünki artıq onda virusa qarşı müdafiə sistemi yaranıb bədənində, orqanizmində. Yəni, burada heç bir qorxu, xüsusilə də mən Azərbaycanda geniş istifadə olunan, Çin istehsal olunan vaksindir. Bu, ənənəvi vaksin, yəni peyvəndə söykənir. Yəni, burada ümumiyyətlə heç bir qorxu yoxdur. Və digər vaksinlərdə, mən hesab edirəm ki, bugün Azərbaycana gətirilir, onlar da laboratoriyalarda yerlə yoxladılır. Tam əminliklə deyə bilərəm ki, çəkinməyin, əksinə. Bax, hamı çalışır ki, Azərbaycanda yenidən toylar, məclislər təşkil olunsun, qadağalar götürülsün, hamımız darıxmışıq. Eyni zamanda iqtisadiyyatı da zəif. Nəzər almaq lazımdır. Bütün o indi özümüzün marağından əlavə, nəzər almaq lazımdır ki, bugün Qarabağımız azad olunub. Orada böyük quruculuq işləri görmək lazımdır. İqtisadiyyatımızın demək olar ki, 60% yaxını dayanıb. Bugün demək olar ki, bir çox böyük iri ticarət mərkəzləri, toylar və digər məclislər də yandırılıb, kütləvi tədbirlər də yandırılıb. Bunların da hamısı təbii ki, Azərbaycan iqtisadiyyatına böyük ziyan vurur. Amma baxmayaraq ki, yenə də bir uğuru da demək lazımdır ki, bu iki ildə dünyanın ən aparıcı ölkələri belə çətinlik çəksə belə, Azərbaycan iqtisadiyyatı da ağırlıq görsə belə, o halını hiss etmədi. Yəni, dövlətin gördüyü o, yəni, səylər nəticəsində, işlər nəticəsində şükürlər olsun ki, biz onu çətinliklə oldu, amma az oldu. Yəni, bizini hiss etmədi. Hələ bir şeydən nəzər almaq lazımdır ki, 44 günlükdə vətən müharibəsi və vətən müharibəsində biz qələbi ilə, zəfərlə çıxdıq. Təbii ki, bütün bunlarda ölkə rəhbərinin böyük əməyi var və onu gördüyü və apardığı siyasət var. Bu da təqdirə layiqdir. Xüsusilə mən həmişə onu vurğulayıram ki, məsələ onun gördüyü işlər nəticəsində, vətən müharibəsində, virus müharibəsində biz, yəni, buna qalib gələ bilirik. Mən hesab edirəm ki, bu virus müharibəsində biz qalib gələcəyik. Yaxından da bayaq qeyd edirdiniz, yaxından həmin bir iki idman tədbiri gəlir. Hesab edirəm ki, burada da biz qaydalara rəyət edəcəyik. Bunun özü də yenə də bir müsbət aldı ki, Azərbaycan yenidən o böyük tədbirləri özündə açır və burada bir məqam da var. Əgər Azərbaycanda təhlükə olsaydı, böyük ölkələr heç vaxt idmançılarını Azərbaycana buraxmazdı, nə də o tədbirlərini burada keçirməyinə imkan verməzdi. Yəni, bu özü də bir müsbətdir ki, Azərbaycan artıq dünyada təhlükəsiz bir ölkə kimi tanınır ki, bu böyük tədbirlərin Azərbaycanda keçirilməsinə icazə verilir və bir gün də biz o icazədən yararlanırıq. Bu özü müsbətdir. Sadəcə özümüzü qorumalıyıq. Minnətdarım sizə, Anar Məhəd. Çox sağ olun məlumatlara görə. Sağ olun. Sağlam İnkişaf və Maarifləndirmə İctimai Birliyinin sədri Anar Xəlilovriyalın intervyuda qunağımız idi və həqiqətən də biz bundan sonra da maskasız gəzmək istəyirik. Yaxşı, istəyiriksə problem yoxdur. Peyvənd olunur. Və yaxud kimsə fikirləşir ki, peyvənd olunanda hansısa bir çip yerilir. Gözümüz var da, elementar həmin o dərman işlə bağlı. Orada nəsə görsünüz, hə. Amma orada siz mayədən başqa işlə görə bilməzsiniz. Ona görə də o nağıllara qulaq asmağa lazım deyil. Sadəcə olaraq peyvəndlənmək mütləqdir. Maskasız gəzmək istəyiriksə, peyvəndlənmək mütləqdir. Salamat qalın, əsas oldu.